شاعر شاعرلردن فرانسیادی که گلبار خاتواج بلن گلندیادی که قلبنور سیده خانم 6 ایوندن باشلا فنلاندیاد برکاتار پالیتلرد بولغان بولوب فنلاندیا پارلمنتی که هر قایس پارتیالر تاشقی اشلا منیسترلیقی هر قایس کیشیلیک حقوق پالیتچیلری و هر قایس تارات خادملری بلن کوریشگن و خیتاینینگ شرق تورکستاندیکی اتالمیش تربیلاش مرکزی دب اتیب آلغان جزا لاگرلردیکی حقیقی احوالنی و اوزلری باشدن کچورگن ایچینیشلیق حادیسلرنی اوتوروب قویوب بوتون دونیانینگ بو جنایتلرنی ایرقی قیرغینچیلیق دب تونیش کیرکلیگین تاکیدلگن Ziyaretli Gülbar Xatıvacı ve Qalbınır Sıdıq Hanım, yani Finlandiyanın en çok kanallarının MTV kanalının ziyaretini kabul kılıp, ayrım-ayrım halde ceza lagırda baştan keçirgen için işli hadiselerini ve uyardığı ayal tutkunları icra kılıdığan insan klipinden çıkan depsençilikler, horlaş ve kıyın kıstaklar hakkında tepsili güvahlık bergen. Xitay dairələri atılmış Uyğur Abdunun rayonluq xalq hükümetinin sabıq baş katibi Xorçaq Əməldar Yasin Sıdıqının vəzifəsindən qaldırılğanlığını ilan kıldı. Xitay Wang Yi Torunun 8-ci yönlük xəbirdi bildirilişçə, 31-ci may atılmış Uyğur Abdunum rayonu 14-cü növətli xəliq qurultuyu daimi komitetinin 2-ci qitimlik yığınıda Qorçaq Əməldar Yasin Sıdıqının atılmış Uyğur Abdunum rayonluq xəliq hükümeti baş katiplik vəzifisindən qaldırılğanlıq haqqıdaki qara namın maqulluğan. Xitay axbarat vasitələri Yasin Sıdıqının bu yıl 4-cü ayda intizam və qanunluğu iğir xilaflıq qılğanlıq bilən tutqun qılınıb təşkürülgənlikini bildirgən idi. Xitayning Amerika munosabatlik jasusluq faoliyatlarini qanot yoydirish uchun Havana hukumat bilan Kubada baza qurishga prinsip jihatidan qo'shilganlik o'tirib qo'yildi. Valkotsi jurnalining xabari qaraganda yuqori darajadagi istixbaratga yaqin Amerika amaldorlari Xitayning Havana bilan til biriktirib, Kubada elektronlik o'g'irlikchi anglash uskunasi qurganligini xabar qilgan. Bundoq bo'lganda Xitayning axborot tarmoqlari Amerikaning Florida shtatidan 161 km yiroqlikdagi Kubada o'g'irlikchi anglash aslihasi qurib, Amerikaning nurg'un harbiy bazalari bor bo'lgan sharqiy janub shtatlarida elektronlik xat, telefon va sun'iy hamroh uchurlar qatorliq elektronlik xabarlash uchurlarini shundoqla paroxt safarlarini nazorat qiladi. Angliya baş ministri Rishi Sunak suni idrakning xatirini ko'rsatib, bu masalada jiddiy tadbir qo'llanish kerakligini o'tirib qo'ydi. Sunak bilan Amerika prezidenti Joe Biden ikki taraflik uchrashishdan keyin Oqsaroyda birlashma axborot e'lon qilish yig'ini o'tkazdi. Sunak iqtisodiy bexatarlikning muhimligini ta'kidlab mundaq dedi. Xitay, Rusiya qatorliq davlatlar bizning savdo yuchuqlarimizni kontrol qilish va uningdan foydalanish, bilim mulk huquqimizni o'g'irlash va texnikani mustabid maqsadda ishlatishga urinadi. Ammo ular muvaffaqiyat qozonolmaydi dedi. Amerikada 2024 yılki prezident saylımığın namzat bolışta Cumhuriyetçiler Partisi arasında rekabet oturuğu çıkmakta. Demokratçılar Partisi de Biden'ın karşı güçlü kandidat bulması mı, Cumhuriyetçiler Partisi de namzatlar arka arkadan oturuğu çıkışı başıldı. Trump ve DeSantis'ten ibaret iki muhim kandidatın kiin, yani bir güçlü şahıs sabık muavin prezident Mike Pence özünün namzatlığını ilan kıldı. Xitay Şərq Türkistanın təbii baylığını özlüksiz bulantılan qılıb kilovatqan bolub, yaxından biri bulantılanı texim küçəyitkəndən sırt hər xil təcrübə sınaqlarını qılğan. Xitay bu qetim yana tarım oymanlıqıda quduq burğulaşqı başlıqan bolub, bu quduqqa çonqur tarım ilmi təkşürüş birinci quduq edəb nam bərgən. Mülçərdiki burğulab təkşürüş çonqurluqı 11100 metr bolub, bu cay dəl təklimakan qumluqının mərkizigi caylaşqan.